Esas mesele odur ki, yani düşdüğünüz zulümle, faciyeyle barışmayasınız. Düşdüğünüz zulümle, faciyeyle barışmayasınız. Bunu ilahiyle, Allah'tan, peygamberden əlaqələndirməyəsiniz. Ne atan da deyir, ay bala, o vəzifəsi var, onun olmalıdır pulu, o belə olmalı. Ne olmalı, ne danışırsan? Neden Almanya'nın prezidentinden, Joe Biden'in, neden bir tane kapı, bir tane olan Joe Biden'in zəncində Amerika'da? Ne danışırsan? Yani, değerli soydaşlarım, yani elə şeylere fikir vermeyin. Elə şeyler olmamalı, köhnə ideologiyadır, köhnə düşüncədir. Göt öpbətdən ağız şirin olmaz, işin keçirsə, yani körpünün keçirən kimi ermənin götündən öp, onu belələ, bunu belələ. Evdən gələn toy bayramdır, ne bileyim, belə şeyler olmaz belə. Evdən gələnlər de toy bayramdır. Deməli, məhəllədə hamı arvadını klientə çıxartsa, mən də çıxartmalıyam, ya arvadını otelə göndərsə, evdən gələndir daha. Ha? Deməli, evdən gələn kənddə hamının arvadını qayırırlar. Daqqətərək, məsələn, hansısa bir kənddə, insaylı kənddə hamının arvadına geyindirirlər. Sən, sənin arvadına da o şey çatanda belə səbəslə tutmalısan, ha, evdən gələn toy bayramda, ha? Bu nədir? Bu, Heydər Əliyev kimi petuxların, pedofillərin bu. Pedofillərin bu. Səs yazısıdır. Daha doğrusu, atalar sözləridir. Mən nə istəyirəm? Mən istəyirəm ki, bizim olmağımız nəyə əsas verilir? Biz olmağımız, yəni xalqın gözünü açdıq. Məndən başqa da çox insanlar xalqın gözünü açdı. Məqsəd odur ki, ay insan, barışma həyatınla. Sən çox güclüsən, sən Allahın qulusan. Qorxsan da, sevsən də Allahını sevginə. Sən hansı əsirdirsən, peykəllərə baş əyirsən. Heç Yaponiya, ateist ölkələr heykəllərə baş əymir. Heç Hindistan heykəllərə baş əymir. Sən necə dünyaya nam salan bir millətsən. Sən bugün bütpərəstsiniz. Bütün Azərbaycan bütpərəstdir. Bax, buradan deyirəm. Bütün Azərbaycan bütpərəstdir. O Heydər Əliyevin heykəlləri varsa, bütün Azərbaycan bütpərəst. Heykəl olar bir dənə, anım üçün, ya büst olar, bu dünyadakı ölkələr kim? Azərbaycanda olanlar, heykəllərin sayı Hindistandan çoxdur. Yaponiyadan çoxdur. Olanda rastça matça eləyə bir belə də taxtadan büst olur, evinə qoyur, oturur, öpəndə də onu öpür, şirləliyəndə də onu şirləliyir. Rəsələn, qutarcı getdi. Bəlkə səhv deyirəm. Bütün Azərbaycan o heykəli dombalırsa, o heykəlin götünü dirildən deşib, ora münasib bir şey soxmursunuzsa, o heykəlləri devirməmişsinizsə, İslam zad yoxdur. Azərbaycan hamı bütpərəstdir. Hələ mən bu tərəfində məscidlər bağlıdır. 28 məscidi dağıtdı Əliyevlər. Məscidlərdə əzan səsi yoxdur. Olsa da bəzi yerdə açıq-alçaq odda qoyurlar. Qısıtlı. Məscidlər kamera altındadır. Məscidlər polis nəzarəti, DTX nəzarəti altında namaz qılır məscidlərdə. Bu nə din oldu, nə İslam oldu? Dəyənəmədələm, mən sadəcə deyim, düşdüyümüz durumla barışmayın. Barışmayın. Elə bir ki, bizim insan necədir? Ayda, kartof əymişdim. Kartof çıxmadsa aç qalmalıyam mən. Şey, nədir, taxıl əymişdim. Dolu vurdu, dağıtdı, sel vurdu, apardı, aç qalmalıyam mən. Allahın qisməti beləymiş. Başladım faizə, dinləm, borca düşməyə. Ərik 4 ildən bir gətirir. Nə bilim, ya meyvə qurt düşdü, ya meyvə xarab oldu. Ya pomidoru çor vurdu, xiyar. Təsəbbatını çor vurdu da. Əliyevlər, çor deysin Əliyevlər. Sonra bu belə yaşamalı. Ay yox, belə şey olmamalıdır. Devlet dəstəyi var, devlet dəstəyi. Almanya'da doğru da sel apardı sənin taxılını mı, hansı təsərrüfatını mı, onu devlet qarşılayır hamısını. Hamısını. Sonra bak, bizdə Azərbaycanda bir dənə ağacın altında maşını saxladın, elə mi? Ağacın altında maşını saxladın, elə mi? Elə, elə. Ağacı külək vurdu, yıxdı Almanya'da maşının başına. Maşın yiyəsi, yəni maşın bir ölüm itim yoxdursa maşın yiyəsi sevinəcək. Nəyə görə o maşının yaxşısını alıb verəcəklər ona? Sigorta eləyəcək. Amma Azərbaycanda nə olacaq? Ooo, battı. Battı. Bunu bak, bütün Almanya'da minlərlə ev suyun altında qaldı. Minlərlə insanlar, yüzdən çox insan dünyasını dəyişdi də. Sel gəldi, nə neçədən insan dünyasını dəyişdi. Sel bastı, dağıtdı Almanya'nın bir böyük səs. Bütün Almanya devləti hamısının ziyanını qarşıladı. Amma Erdoğan nə qayırdı? Hər yer 10 min TL verir, 10 min TL. Sən 900 manat verir hər yer. Camadın ailəsi balası ölürsə 900 manat verir. Azərbaycan buradan 900 manat verir. Görürsün, diktatorun olması. Çünki o Türkiyənin bancı, Azərbaycanın bancı bu, bu diktatorların şəxsi bancıdır. Şəxsi bancı, şəxsi şirkəti kimi baxırlar ölkəyə. Ona görə o pullarını buraxmırlar. Dəyərlə mətələrim, inşallah Erdoğan gedir Erdoğan. Ah, bah, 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 bah. Erdoğan da gedir. Bax, gələcək orada oynaya qarşılayacaq, inşallah. Putin də gedir imperiya, Erdoğan da gedir, İlham da gedir. Ey, hələ nələr var, nələr.